Hər vaxtınız xeyir olsun yoldaşlar, hər birinizi salamlayıram. Mən Şamxan Sadıxlı. Bugünkü mövzumuz simmetri haqqında olacaq. Mövzunun izahına keçməmişdən əlavə qeyd edim ki, sertifikasiyaya və miq imtahanı hazırlayan ibtidai sinif müəllimləri və liseylərə hazırlayan şagirdlər riyaziyyatdan onlayn hazırlığımıza qoşulmaq və ya hazırlıq haqqında məlumat əldə etmək istəyirlərsə, üstə göstərilən nömrə ilə 055 780 66 37 nömrəsi ilə əlaqə saxlaya bilərlər. Baş tərəm məhz onun izahına. Deməli, simmetriya deyəndə nəyi nəzərdə tuturuq? Yəni nə belədir, daha rahat necə yata saxlaya bilərik? Hər hansı bir fiqurun mərkəzini fikirləşin. Yəni tən orta, bizim loru dilə desək, yəni tən ortasını fikirləşin. Həmin o fiquru tən ortadan qatlayanda bütün hissələr üst-üstə düşürsə, yəni bütün hissələr qıraq hissəyə orta fərq yoxdur. Bütün hissələr üst-üstə düşürsə Həmin o fiqurun artıq deməli simmetri oxu var. Necədirisə bunu fiqurlar üzərində göstərək. Məsələn, birinci gəlir bizdə çəvrə və dairə. Başqa belə bir çəvrə çəkdik. Və mərkəzi nöqtəsini gədiririk. Mərkəz artıq düşür tən ortasına. Lord eləsi tən ortası. Və simmetri oxu deyəndə həmin ox, yəni çəkilən xətt, çəkilən xətt həmin mərkəzi nöqtədən mütləq keçməlidir. Sizə sualları necə verə bilər? Bir məsələn, tutaq ki, şəkil formasında verməz. Sadəcə soruşar ki, çəvrə və dairənin neçə simmetriya oxu var? Düzbucağın neçə simmetriya oxu var? Və s. bu formada verə bilər. Və ya ə, həmin o fiquru çevrənəy düzbucağın kvadratı və s. özü çəkər və üzərində xətlər çəkir. Soruşar ki, hansı xətt belə deyək, xətt və ya xətlər həmin fiqurun simmetriya oxunu göstərir. Dedi ki, simmetriya oxu mərkəzi tam mərkəzində götürdüyümüz o nöqtədən mütləq və mütləq keçməlidir. Yəni təxəccü biz burdan bir dənə xətt çəksək, mərkəzin keçmir. Deməli bu simmetri oxu deyil. Mütləq həmin xətt mərkəzindən keçməlidir. Və ya təxəccü burdan bir dənə xətt çəksək, bu xətt də mərkəzdən keçmir. Mərkəzdən keçmirsə simmetri oxu deyil. Çünki məsələn burada çəkdiyim kimi bax rənglədiyim hissə, başqa rənginə rəyliə bu rənglədiyim hissəni qatlayıb digərinə atsək, belə deyə Latray digər uzatsaq, məsələn, burdan belə bir belə yaranır. Belə bir fiquranlar bu istə təqtacı yoxdur artıq. Yarıba ya tam istə yer üstə düşdümü? Xeyr. Çünki burdakı xəttinə burda göstərək. Burdakı xəttlə bu burdakı xətt üstə düşmür. Üstə düşmürsə, deməli artıq simmetriya xətti deyil. Simmetriya xətti mütləq və mütləq mərkəzdən keçməlidir. İndi qaydaq. Ə Çevrənin neçəsə simmetri oxu olduğuna baxaq. Çevrədə məsələn, təsəvvür edək ki, burdan bir xətt çəksək. Qatlayanda üst-üstə düşərmi? Bəli, qatlayanda üst-üstə düşür. Sonra buradan bir xətt çəksək, yenə də qatlayanda üst-üstə düşər. Və ya buradan çəksək, yenə də qatlayanda üst-üstə. Yəni biz bu xətləri sonsuz sayda davam edə bilərik. Sonsuz sayda davam edə bildiyimizə görə, çevrə və dairənin sonsuz sayda simmetri oxu olur. Yəni çevrə və dairədə cavabımız olur sonsuz sayıda sayı da Demə, çevrə və dairənin e neçə simmetriy oxu var deyirsə, cavab olur sonsuz sayı. Keçək növbəti fiqura. Növbəti fiqurumuz düzbucaqlı. Formada bir düzbucaqlı çəkək. Mərkəzi nöqtəsini deyir. Mərkəzi nöqtəsi tutaq ki, tam mərkəz, orta nöqtələri düşür bura düşür və bizə deyir ki, düzbucaqlının neçə simmetri oxu var. Dəyiyim kimi bunu sözünlə də soruşa bilərsiniz də testlərdə və ya təq tacı belə deyək, özü xətlər çəkər və soruşar ki, hansı xətt həmin fiqurun, göstərilən fiqurun simmetri oxudur. Mən sizə yenə də göstərəm. Kənardan xətt çəkilsə, bunu simmetri oxu olarmı? Xeyr. Yəni bu hissəni qatdasaq, digər hissəni üstsə düşməs. Ona görə düzbucaqlıda bir bu mərkəzdən bu xətti çəkəndə neçərdən çəkə bilərsən? Bu xətt Bir də burdan yəni enindən belə deyə də çəkəndə simmetri oxu olur. Və ona görə də düzbucaqlının neçə simmetri oxu var deyirsə, çəkilir. Və şəkildə göstərirsə, taşı şəkildə verib, deyir ki, hansı simmetri oxudur? Birinci biri uzununa, birisi eninə çəkiləndir tam mərkəzdə. Yəni baxın bu hissələr bir-birinə bərabər olmadı. Yoxsa məsələn uzunluq 10-dur. Ümumi uzunluq 10. -dur ondusa bu həmin bu xətt burdan çəkilən xətt. Bu xətt bu 12 yerə bölür. Yəni onu böləndə 2-yə nisbətə düşür. 5. Yəni bu hissədə 5 olur, bu hissədə 5 olur. 5 və 5. Qeyd edilib, tam alındı olsun. 5 və 5. Tamam, Yarı Yarı-yarıya bölür. Və ya təsəvvür ki, n-i 6-dır. n-i 6-dırsa, həmin burda çəkilən xətt, üstünə qara rəngini göstərirəm. Həmin onun simmetrinə 2 yerə, bərabər 2 yerə bölür. 6-nı böləndə 2-yə düşür üç. Yəni burdan bura qədər olan hissədə 3 Buradan bura qədər ona səs də olur 3. Yarıya bölür. Düzbucaqlının neçə simmetri oxu oldu? Düzbucaqlının 2 simmetri oxu var. Keçək kvadratə. Kvadrat da isə dedik ki, bütün tərəfləri bərabər olan fiqurdur. Və yadda saxlayın, indi bu kvadratə aid olan bərabər tərəfli üçbucaq olacaq, bərabər tərəfli beşbucaq, altıbucaq, yeddibucaq və s. bu formadadır. Kvadratda yadda saxlayım. Kvadrat elə özü bərabər tərəfli dörbucaqlı deməkdir. Yəni bütün tərəfləri bərabərdir. Məsələn, burdan bura 4düsə bütün tərəflər 4. Və bərabər tərəfli fiqurlarda, bunu qayda kimi də qeyd edə bilərsiniz özünüzdə. Bərabər tərəfli bütün fiqurlarda sayı qədər, sayı deyəndə nə deyirik? Altıdır deyir axı. Dördbucaqlı, beşbucaqlı, altıbucaqlı. Sayı qədər simmetri oxu olur. Yəni kvadratın neçə tərəfi var? 4 tərəfi var. Tərəfinin sayı qədər də simmetri oxu olacaq. Mərkəzi tutaq ki buradır. 1 2 Digər 2 dənəsi isə diaqonallardır. 1 bu da ikincisidir. Neçə simmetrix oxu oldu? 1-1 saysaq 1 2 3 və 4-cü. 4 Dörd simmetrix oxu oldu. Yəni kvadratın neçə simmetrix oxu var deyirsə, cavab olur 4. Keçək növbətinə romb Romb isə bütün tərəfləri bir-birinə bərabər və qarşı bucaqları bir-birinə bərabər olan fiqurdur. Yəni belə loru deyildiyə təsəvvür edə bilərsiniz ki, kvadratın biraz e, mailidir. Yəni biraz belə deyilir loru desə əyrimiş formasında. Və rombun isə 2 simmetriya oxu var. Və bu simmetriya oxları da diaqonallardan çəkilənlərdir. Yəni tutaqsa bax burdan çəksəm Qatında e, bərabər üçbucaq olur. Bax, bərabər üçbucaq. Yəni fikirləşin, bu üçbucağı qatlayıb digəri üstə atsaq e, eyni olacaq. Biri bu diaqonaldan, digəri isə burda. Burdan da fikri versəz, məsələn, rəyliyə bu istəni, təkcə bu qara rəngli olan üçbucaq qattsaq, digər üçbucağın üstünə düşəcək. Ona görə də rombun neçə simmetri oxu var deyirsə, rombun 2 simmetri oxu göstərilir. Bəs tutaq ki, burdan e, kvadratdan necə ki, ortadan çəkmişdi, xətt çəşində üstsə düşməsmi? Xəttə çəkəy baxaq. Deməli burdan biz xətt çəksək bu hissəni qatlayanda bax məsələn bax bu hissəni dairə aldığım hissə. Bu gələcə buradan kənara çıxacaq artıq. Burdan kənara çıxdığına görə üst üstə düşmədi. Dilik ki simmetrada ortadan mərkəzdən qatlayanda həmin xətlər üst üstə düşməlidir. Düşmürsə deməli həmin o göstərilən xətt simmetr oxu deyil. Ondur rombun olur, iki simmetr oxu. Sonra keçirik. Bərabər tərəfli üçbucaq Əks halda bərabər tərəfli deməli bütün tərəflər bir-birinə bərabər olmalıdır. Yəni təkcə bir tərəfi 7-dirsə, bütün tərəflər 7-dir. Bir tərəf 5-dirsə, bütün tərəflər 5-dir. Bütün tərəflər bir-birinə bərabərdir. Kvadratda dediyimiz kimi, necə ki kvadratın 4 tərəfi var və 4 dörd tərəfin dördü də bir-birinə bərabər olduğuna görə 4 sm, 4 sm-ya ox oldu. Bərabər tərəfli üçbucağında 3 tərəfi var və bütün tərəflər bir-birinə bərabər olduğuna görə 3 simmetriya oxu olacaq. Həmin simmetriya oxu budur. Mərkəz nöqtə kimi qeyd eləsə 1 burdan çəkəndə, 2 burdan çəkəndə isə da 3-cü simmetriya oxu. Bərabər tərəfli üçbucağın 3 üç simmetriya oxu var. Sonra keçirik bərabər yanlı üçbucağa. Bərabər yanlı üçbucaq birinci nədir? Onu təşkil edir. Bərabər yanlı üçbucaq. Yan tərəfləri, adı üzərində yan tərəfləri və yan bucaqları bərabər olan fiqur. Və bərabər yanlı üçbucaqın sadəcə bir simmetriya oxu var. Bu da hansı simmetriya oxudur? Bunda mərkəz xəttini göstərək, üst tərəfdən çəkə. Yəni burdan bir dəfə xətt çəkirsə aşağı. Və fikirlərsiz bərabər yenə də bərabər iki dənə üçbucaq alındı. Yəni bunu qatlayanda burdakı rəyləyə bu istənilir. Nəsə bu hissəni rəylə, rəylənmiş hissəni. Rəysiz olan hissənin üzərinə aşırsaq, eyni bütün tərəflər eyni olaraq üst-üstə düşəcək. Ona görə də bərabər yan üçbucağın bir simmetriya oxu var. Amma başqa bir tərəfdən xətt çəksək, nəsəc. Toxşu belə göstərək. Burdan bir dənə xətt çəksək, bu hissəni aşırsaq aşağı, burdan belə həmin bu üçbucağın e, belə deyildi. Təpə bucağı Aşağında aşağı aşağı burdan artıq kənara çıxacaq belə. Kənara çıxdığına görə artı bütün xəttlərin üstünə düşmədiyinə görə həmin bu çətdiyimiz xətt deməli simmetriya oxu deyil. Simmetriya oxu dedik ki həmin bu xəttdir. Bir simmetriya oxu var bərabər yanlı üçbucaqın. Sonra keçək növbəti fiqur. Növbəti fiqur bərabər yanlı trapesiyə. Ümumi vəhdətdə saxlayım. Bərabər yanlı trapesiyadan başqa digər trapesiyalarda simmetriya oxu olmur. Bərabər yanı trapesiyada sadə 1 simmetrix olur. Formada göstərir bərabər yanı trapesiyana. Bərabər yanı trapesiyada yan tərəfləri bir-birinə bərabərdir. Məsələn bura təkcə belə deyək 9dursa, bura da 9 olacaq. Yan tərəfləri bir-birinə bərabərdir. Və bərabər yanı trapesiyada bir simmetrix var, həmin oxta bu formadadır. 2 bərabər belədir. Fiqura ayrılır. Bərabər yanlı trapesiyanın da bir simmetriya oxu oldu. Amma məsələn bu xətti biz başqa yerdən çəksək, tutaq ki, burdan çəksə, qatdayanda üstsə düşməsə. Adı gözləndə belə görə bilərsiniz. Yəni burdakı hissə rəyləmiş istə. Aşağıdakı hissənin eynidirmi? Eyni deyil. Eynidirsə demə deyil, simmetriya xətti deyil. Bunları nə üçün əlavə şəkil çəkib göstərirəm? Çünki tutaq ki, hər hansı bir test işləyəndə və ya imtahanda olanda sizə o şəkli göstərər, üstündən xətt çəkər, deyər ki, hansı simmetriya xəttidir? Ki daha dəqiq, daha düzgün tapaq deyə. Sonra keçirik 8-də. Bərabər tərəfli beşbucağ, altıbucağ, yeddibucağ, səkkizbucağ və s. neçə e, simmetriya xodu deyirsə, say qədər olur. Necə ki biz bunu kvadratda göstərmişdik. Kvadratda 4 tərəf var və 4 tərəfin dördə biri-birinə bərabər olduğuna görə 4 simmetriya xodu Bərabər tərəfli bu 5 bucaqlı da, 6 bucaqlı da, 7 bucaqlı da, 8-də də 17 desin, 20 desin, fərq yoxdur. Sayı qədər də simmetrik olacaq. Məsələn, tutsa bir dənə 6 bucaqlı çəkək. Tam. Təxminən indi oxşatmağa çalışdıq ola bilər. Fərqi düşə biləşsə indi oxşatmağa çalışdı. Yəni hərdam tutaq ki, neçə simmetri oxu var soruşur bizdən, düzdürmü? 6 bucaqın. Xətti çəksə bəbə məsələn burdan bir dənə çəksə, qatlandıqda bu yüz digərinə düşəcək. Və ya tutaq ki, burdan bir dənə belə xətt çəksə, qatlandıqda bu fiqur digər fiqurun üst üstə düşəcək. Yəni bərabər tərəfli 5 bucaq, 6 bucaq, 7 bucaq, fərq yoxdur, neçədirsə. Nitta simmetriya oxu var deyirsə, sayı qədər və ya da tərəfinin sayı qədər belə göstərə bilərsiz. Tərəfinin sayı qədər. Amma dediyim kimi bərabər tərəfli olması vacib. Yəni müxtəlif tərəfli toxsa belə bir fuyuq çəkər sizə. Bu da oldu məsələn toxsa ki, hər hansı bir beşbucaq. Nəcis simmetriya oxu var deyirsə, xəttlə dairə formasındadır. Mənə səltim bir fiqur çərsən belə bu formada. Necəsə simmetrixi var deyirsə, artıq qatlayanda üstü ilə düşmürsə o hissələr, deməli simmetrixi yoxdur. Sadə bərabər tərəfli olması mütləq. Bərabər tərəfli sözünü də yaza bilər ora. E, düzgün beşbucaqlı sözünü də yaza bilər, düzgün altıbucaqlı sözünü də yaza bilər və s. Sonra keçək sonuncusu, paralelogram. Necəsə simmetrixi var. Paralelogram qarşı tərəfləri paralel olan dörbucaqlı fiqur. Paralel nə deməkdir? Yəni eyni xətlərdir. Bunlar heç vaxt bir-birinə kəsişməyəcək. Paralel xətlər o deməkdir ki, heç vaxt kəsişməyəcək xətlər. Bax məsələn bu xətt, bir də bu xəttə götürürük. Sonsuza qədər bu xətləri davam etdirsə, məsələn mə bu hissədən davam eləyir, bu da bu hissədən davam eləsin. Bu formada, bu da bu formada sonsuza qədər davam eləsə, heç vaxt paralel olmayacaq. Bunun məsəci necə yadda saxlaya bilər? Tutaq ki, məktəbdə olanda, məktəbdə məsələn deyirlər 4-a sinifi, 4-b sinifi. 4-a sinifi, 4-b sinifinin nəzərdə parallel siniflərdir. Yəni o taxsa o sinifdə hansı dərs, hansı mövzu keçirilirsə, e, bu sinifdə də həmin mövzu, həmin dərs keçilir. Yəni proqramə əsasən eyni paralel. 4-cü sinif 5-ci sinifə keçəndə 4A, məsələn 5-ci sinifə keçdi, 4-cü sinifi bitirib 5-ə keçdi. 4B e, dörd də 4-cü sinifi bitirib 5-ci sinifə keçəcək. Yəni bir-birinə paraleldir, eynicədirlər. Heç vaxt kəsişmirlər. Ona görə deyirik ki, paraleqram qarşı tərəfləri e, paralel olan dörbucalı fiqura paraleqram deyirik və paraleqramın isə simmetri oxu yoxdur. Paraleqram simmetri oxu yoxdur. Nəyə görə? Çünki mərkəz təkcə tən ortadan bir nöqtəsini götürürük. Burdan qatlayanda, məsələn bu xətti burdan qatladım. Burdadakı hissəni, bu məsəl üçün burada baxırsınız, dairə aldığım hissəni. Qatlayanda burdan kənara çıxacaq. Üst üstə düşməyəcək. Kənara çıxdığına görə deməli ə, biz deyirik ki, simmetriyada üst üstə düşmür axı. Üst üstə düşmədiyinə görə, deməli parloqram simmetri oxu yoxdur. Onda bu formada yadda saxlaya bilərsən. Deməli təşərrüc üçün yadda saxla. Çevrə və dairənin sonsuz sayda simmetri oxu var. Düzbucaqlı 2 dənə, kvadratın 4 ədəd, rombun 2 ədəd, bərabər tərəfli üçbucağın 3 üç ədəd, bərabər yanlı üçbucağın 1, bərabər yanlı trapesiyanın 1, bərabər tərəfli beşbucaq olsun, 6, 7 və s sayından aslı olmayaraq bərabər tərəflidir deyə bilər, düzgün də deyə bilər. Sayından aslı olmayaraq tərəflərinin sayı qədər simmetri oxu var. Paraloqramın isə simmetri oxu yoxdur. Video izahımız bu qədər. Umarım ki bir faydası oldu. Faydası olduysa videonu paylaşın, kanala abunə olmağı unutmayın. Hər biriniz uğurlar olsun. Növbəti video izahlarda görüşənədək.